Ata, bu gecə səni yuxuda görmüşəm yenə. Görürəm doğma kəndimizdəyik. O xoşbəxt günlərimiz davam edir. Mən də həmişəki kimi qayğısız, dərdsiz, balaca, dəcəl bir uşağım. Sən əyilib üzümdən öpürsən və çıxıb gedirsən. Mənsə ağlaya-ağlaya arxanca qaçıram. Düşünürəm ki, böyük olsaydım sənə çata bilərdim. Və birdən anlayıram, qəbul edirəm ki, bu yuxudur. Mənsə daha uşaq deyiləm. Təkcə sənin yoxluğunu qəbul edə bilmədiyim üçün arxanca qaçmağa davam edirəm. Qəribədir, sən yavaş gedirsən, mən var gücümlə qaçıram, sənə çata bilmirəm. Ata, zaman keçdikcə sənə daha çox ehtiyacım olduğunu anlayıram. Əlimə kağız qələm düşəndə sənə çoxlu məktub yazıram. Yazıram, amma ünvanın yoxdur deyə göndərə bilmirəm. Qismətimizdə bu da varmış. Bağışla məni ata, bağışla.